Dünən axşam saatlarından itibarən ölkə ərazisində qeyri-sabit hava şəraiti, güclü külək və qarla müşahidə olunub. Yollar buz bağlayıb və maşınların gediş-gəlişinə maniyə yaranıb. Nəticədə bugün günorta saatlarında Bakı Ələt yolunda zəncirvari qəza baş verib. Yaralananlar barədə isə dəqiq məlumat yoxdur. Kanal 13 olaraq həmin görüntüləri təqdim edirik. Bak sen yine bak. Ben buradan. Hap buradan.